Respublika Ümumi Təhsil İlk Peşə İxtisas Təhsili Müəssisələri şagirdlərinin 7-ci Spartakiadasının zona mərhələsi davam edir. Bu yarışın keçirilməsi, bədən tərbiyəsi və idmanın uşaqlar arasında kütləvi inkişafına köməklik göstərmək, uşaqların fiziki cəhətdən sağlam böyüməsinə və idman növləri ilə daimi məşğul olmalarına zəmin yaratmaq, məktəblilərin vətənpərvərlik ruhunda tərbiyəsinə nail olmaq, həmçinin yığma komandalarda iştirak edəcək perspektivli idmançıları aşkar etmək məqsədi və vəzifələrini daşıyır. Yarışlar 4 mərhələdən ibarətdir. 1-ci mərhələdə məktəb daxili oyunlar, 2-ci mərhələdə rayon daxili yarışlar, 3-cü mərhələdə zona yarışları və nəhayət 4-cü mərhələdə bütün qaliblərdən toplanmış final yarışları keçirilir. Ümumilikdə 5 zonada həyata keçirilməsi nəzərdə tutulan yarışların biri də Qazaxda baş tutub. Aprel ayının 4-dən start götürən silsilə idman tədbirlərinin ilki əl topu oyunları, handbol və basketbol növləri üzrə keçirilib. Hər iki idman növündə də həm oğlanlar, həm də qızlar mübarizə aparıblar. Handbol yarışında 1-ci yerə istər oğlan, istərsə də qızlarda yerli komanda Qazaq məktəblilərinin yığması layiq görülüb. Basketbol idman növündə isə handbolda olduğu kimi oğlan və qızların yarışından Gəncə tələbələri qalib ayrılıb. Qazaxda keçirilən silsilə yarışların ikinci günündə məktəbli futbolçular mübarizə aparıblar. Hər hissəsi 25 dəqiqədən ibarət oyunlarda Tovuzun 2, Ugin və təhsil komandaları, bundan başqa Qazax, Ağstafa, Şəmkir, Daşkəsən və Göygöl məktəbləri üzrə yığmaları qüvvəsini sınayıb. Əvvəlcə mübarizəyə Ağstafa ilə Tovuz təhsil komandaları çıxıb və birincilər meydandan 2-0 hesabı ilə qalib ayrılıb. Bu yarışlar ildə bir dəfə keçirilir və bu ildə bu yarışın zonası bizim Qazax rayonuna düşüb. Bu yarış tək futboldan ibarət deyil, digər növlər də var. Hal-hazırda mən öz idman növümüz barəsində sizə məlumat verim ki, bu yarışın qalibi, yəni birinci yer tutan, may ayında Respublikada final mərhələsi keçiriləcək Bakı şəhərində. Orada hər hansı rayonun olmağından asılı olmayaraq, orada öz rayonunu təmsil edir final mərhələsində. Bundan sonra meydana çıxan Tovuzun digər təmsilçisi Uqim, Göygöl yığmasını 6-1 hesabı ilə darmadağın edib və s. Ümumilikdə bu idman növündə 1-ci Ağstafa, 2-ci yerə isə Tovuz Uqim futbolçuları sahib çıxıb.